Böyük Britaniyada koronavirusun yeni ştammı olan Omikrona 2 yoluxma halı qeydə alınıb. Yeniyabaz.com Ria Novosti istinadən xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Naziri Sajid Cavid bildirib. O, həmin şəxslərin izolyasiya olunduqlarını qeyd edib. Nazir yeni ştammın aşkarlandığı ərazilərdə məqsədli testlərin aparılacağını da diqqətə çatdırıb. Bu göstərir ki, pandemiyanın bitməsinə hələ çox var, o vurğulayıb. Əhaliyə xəbərdarlıq. Noyabrın 28-i Bakıda və Abşeron yarımadasında, noyabrın 28-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 11-14 dərəcə isti, Bakıda gecə 6-8 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 7-12 dərəcə isti olacaq.